Sözüme düşünürəm mən. Nahaq yerə şəhid oldu bizim cavanlar. Öldürücü verdiyi bir şey etmədən boş yerə ölməyin nə mənası var? Sonra düşünürəm, onlar qorxmadan cumdular ömrün üstünə belə. Bir iş görmədilər, yaşayan zaman qəhrəman oldular ölümləri ilə. Bizim əlimizdən çoxdan alınmış, haqqı bu dünyaya bildirdi onlar. Milletin qəlbinə qəsdən salınmış, qorxu iblisini öldürdü onlar. O gecə dağlardan enən sel təki, qəzəbdən köpürüb daşdı millətim. O şənbə gecəsi ürəyindəki qorxu hasarını aşdı millətim. Bu ölüm, bu qırğın dərs olsun bizə. Deməyək ki, boş yerə candan keçdilər. Onlar şəhid olub millətimizə cəsarət dərsini təlim verdilər. Xəyal bir çiçəkdə bitirə bilməz. Bu gündən sabaha körpü salmasa, azadlıq ağacı bar verə bilməz. Şəhidlər qanıyla suvarılmasa. Baxıb sinələrdən axan al qana, buludlar kişnədik, göy qan ağladı. O şənbə gecəsi vətən başına, elə vətən boyda qara bağladı. Azadlıq verilmir, alınır dayan, onun elçisidir, ölüm qan qada. Ölümə, cəfaya hazır olmayan millət hazır deyil azadlığa da. Yalın əllər ilə tanklar üstünə atılan cavanlar eşq olsun sizə. Siz təsdiq etdiniz azadlığın da halal olduğunu millətimizə. Şəhid rütbəsinə qalxan cavanlar, sinəsi hər zülmə qalxan cavanlar. Böyük Nizaminin Ulu Babəkin xeyir duasını aldı o gecə. Zamanlar irəli sıçrayıb yəqin, tarixdə tək qaldı o gecə.